Hüseyin'i vatanında bizim vardı. Gelende bu işlerin hamısı değil. Bunlar indi kim bazadan geldi, kim geliyor. Eğer onlar... Yarısı gece uçulma, yarısı... Neksel şey... Yaşlarını da dinler görmüşler, hastalarla. El abla da ikinci yere çıktı. Bir de... Bu gençler hem de geleceği... O falan değil, bu geldi de öyle yeni yaptı. Konuşmaya baktılar. Yani şahlarım söylüyorum ki, layıklıydı. Yer var bir iki defa da çıkan, öyle bilmişsin kim var. Sen de iki kilo çekil derisinde finalda buluşur. Senin de bir baktı onda işin. Hı, çok güzel. Hamsı Respublika Çempiyonu, birinci, ikinci yerler çanlar. Bir de Paşa'yı ferdik. Yani mükemmel içen haberi. 14 nefer. 14 nefer. Hem de turnirin galibi. Bu da resmi yarışlara hazırlıyor. Çünkü kabahtı dünya çempiyonatıdır da. Bunda da bulacağım. Dünya çempiyonatı. Güllerini sınır. Hem de ki naletlerini inşallah dönüşecek. Ben çok sevindim. Bizim Bilge, hem de Meşkçi, İdmançı Birliğimiz çok arzulamışam. Yani yine böyle tam değildik da. Yani gələndə bir əsasən odur ki, yəni bilirsiniz ki, sizin qurumun rəhbərliyi çoxları qibt eləyir ki, Qabitə qurumunda çox mehribançılıq var. Nəyimiz var ona şükür deyirik. İnşallah imkanlarımız daha da yaxşı olacaq. Müəyyən işlər aparırıq. Bizə çalışırıq o mobil operatorlardan sponsorluqlar olsun. Bu əlavə nə vasitə olsa hamısının maddi durumu sizə yönəldəcək ki, siz də müvəffəqiyyətdən bəhrələnəsiniz. Bu gedir, asan iş deyil. Birinci şücaət tələb edir, igidlik tələb edir. Sizin hər biriniz elə döyüşən yeri gələndə arada deyirəm, qəhrəmansız. Sizin hər biriniz Azərbaycan, siz Azərbaycanın bayrağı altında, Azərbaycanı təmsil edirsiniz. Bizim torpağın 20% işğal olunur, düşmən tahtağındadır. Yeri yanında sabah Ali Baş Komandanımız, necə ki, Olimpiya Komitəsinin prezidentidir, eyni bir ölkə prezidentidir. O sabah hər bir paltarını giyindi, səngərdə çıxdı, biz onun arxasında gedəcəyik. Niyə bu sahə inkişaf edir? Hər sahədə olduğu kimi idman. İdman çünki ayıqlıq sahəsində tələb edən qüvvət, şücaət, igidlik rəmzidir. Burada biz bax belə sıx əl-ələ verib, hər birimiz bir igid kimi vətənimiz üçün lazımdır. Sonunda 50 dənə medal olsun, sən yanındakı ermənini döy gündə döyüşdə, amma o sən yanında qalib kimi özünə aparsın ki, torpağını mən işar eləmişəm. O heç kim onu həzm etmir. Necə ki, bizim milli qəhrəmanlarımız onu həyatı bahasına etdi, bax, bu mübariz İbrahimovu görürsünüz da, nə qədər şücaət göstərdi. Mən onu belə, hələ dəqiq bilmirsiniz döyüş səhnəsi necə olub orada. O bilə-bilə gedib ölümə. Özdə elə bir iş qurub ki, mən onu müzakirə etmirəm. Demək istəyirəm ki, o qəhrəmanlığın son zirvəsidir ki, bizim bu dəqiqən o bu ipi tarım tutma, yəni boşalmağa haqqımız yoxdur. Belə bir rahatlıq, belə loğva-loğva, yekə-yekə gəzməyə necə ki, torba azad olunmuyor. Və bu yarışlarda ki, kürəyini qoğurlar yerə, yaxşıca döyürlər ringdə, onu da göstərirlər ki, Azərbaycan kimdir. Həmi qüvvəsi var, amma təhvə-təh döyüşlərdə cavabını verir. Onu da ki, Azərbaycan, bax belə igidlərin vətənidir. Yarış qabağı mandırar, özünü şey belə hisslərini, o psixologiyanı yuxarı tutmaq üçün çox şey lazımdır. Samız, maşallah, dünya mükafatçıları, beynəlxalq turnirin mükafatçılarısınız. Mən indi bir daha sizə uğurlar arzulayıram, işinizdən müvəffəqiyyətlər arzulayıram. Sizin qələbəniz hamımızın qələbəmizdir. Hamımız, necə ki deyirik, birimiz üçün, birimiz hamımız üçün klub inkişaf edir. Klub çiçəklənir, klubda hava, şərait, sizə göstərilən diqqətkarı günü-gündən dəyişir. Bunu da siz hiss edirsiniz, çünki mən deyərdim, yaxşı klublardan biridir bizim klubumuz. Göstərilən diqqətkarını maddi baxımdan yaxşılaşdırmaq üçün, materialini
Onların da üzerinde işleyirik. Sizin her biriniz onu bilin ki, her qələbəniz üçün ayrıca necə klubdan mükafatlar alırsınız. Eyni ilə də hər qələbənizi də biz stimullaşdıracaq. Siz orada mütləq gücümüz, imkanımız daxilində siz oradan həmişə layiqli bir tərəfdən diqqət görəcəksiniz. Bu işdə başda nazirimiz olmaqla, necə nazirimizin bu işə diqqət qayğısını göstərir, rəhbərimizdir. Və hər biriniz, klubun hər bir üzvünə, hər bir məsul şəxsi birinci təbrik edirəm ki, biz belə bir iş qurmuşuq, birlikdəyik, birliyimiz var. İkinci görüşlərimizi keçiririk. Hələ öndə çox mühüm məsuliyyətli tədbirlər var. İnşallah bu beynəlxalq turnirdən sizi qələbələrlə gözləyirik vətəndə, gözəl qarşılayarıq, onun əməyinizi qiymətləndirərik. Cənab Nazir, hər il bizə yığırdı az bundan çıxadından sonra sözü qüvvət. Bizim üçün bir simvol idi o söz, hər dəfə qalbın eləyəndə o bizim təbrikləri, onun sözləri. Dərəmin nəticələri göstərdim. Yəni, döyüş praktikaları da uşaqların çoxaldı, elədi və nəticələr hər birinə nə lazımdırsa klub tərəfindən oldu. Yəni, biz sizdən çox razıyıq. Yəni, heç bir şeyə itiraz eləmədiyiniz, hər bir şeyə böyük yüksək qayğı ilə yanaşdığınıza görə minnətdaram edirəm ki, onunla nəticəsidir ki, bunun kimində 10 medalların 9-u rabitə boxuşları qazanıb. Birinci səhərdə gedib, sözləndi, gedib, azərbaycana bu gün gedib.